Salam dostlar, bugün sizə elə maşın alırdım, bunun barəsində video çəkmək istəyirəm. Dostuma alıram maşını, belə deyim. Dostum Azərbaycanda yaşayır və mən burdan, Amerikadan, Kaliforniyadan, Los Angeles'dan belə deyim, maşını alıram. İlk öncə maşını bir neçə web sayt var, oradan seçdim maşınları, baxdım. Və Kargurus'dan tapdım və evimizin həmin yanındakı maşını gördüm. Hyundai Sonata 2015-ci il hibrid, hybrid versiyalı maşın. Və bu maşını alma qərarına gəldim. Maşının qiyməti $7,999-dır və maşının vergisi və digər xərcləri ilə birlikdə $9,078-a gəlir. Və bu, yəni, vergi, 900 neçə dollar vergidir. Videonun sonuna doğru o tamamilə alıb qutarandan sonra sizə deyəcəm hansı prosedurları keçdim. Və maşının $5,500-ını nəqd və geri qalanı kredit kartına ödədim. $3,578 kredit kartı və $5,500 da nəqd ödədim. Və indi gözləyirəm sənədləşmə prosesini. Sizə bir balaca maşını çəkim. Və ətrafdakı maşınları da çək. Salonu full salon deyil, bildiyiniz kimi kiçik monitoru və manual klimat kontrolu var. Avtomat karapkadır, hybriddir. Sirenya, oturacaq qızdırıcıları var. Lüku yoxdur. Yəni, dəri salondur, amma qara deyil, biraz boz rəngdir, hansı rəng deyirlərsə. Və maşın 117.000, 112.000 ya 117.000 gedib, ona da baxıb deyərəm indi. Maşın açar içindədir, elə qaqraz. Hə. 115.000, 548.000 gedib. Hybrid gördüyünüz kimi burada monitoru var. Maşının vəziyyəti, yəni, təmizdir, clean title-dır, yəni, maşının vuruğu yoxdur. Bagajında zapas təkər yoxdur. Rəngi gümüşü rəngdir, metal asfalt rəngi deyirlər, yoxsa nə, gümüşü rəngdir, belə deyək, alüminium rəng, nəsə belə, qəşəng maşındır. Keçək prosedura, ilk öncə maşını seçəndə qiyməti yəndirməyə çalışdım. Qiyməti, yəni bunlarda uyğun qiymətlər olduğuna görə qiymətini yəndirmədilər, amma kredit kartı ilə $3,500 ödəyəndə 3% əlavə fi gəlirdi, o da 100 neçə dollar eləyirdi. Onu ləğv elətdirə bildim, bir balaca, yəni oradan qabağa düşdüm. Yəni, $3,500-ın üstünə də 3% gəlib, elə ödəyir normalda insanlar. Onu əlavə elədim, dedim ki, bəs yoxsa yaxında başqa bir maşın var, ona gedib baxacam. Amma yox idi elə bir maşın. Və burada digər maşınlar var, onları sizə göstərmək istəyirəm. Hyundai Tucson-dur, ya Santa Fe-dir. Qiyməti yazılmayıb, amma burada Mercedes ML var 2011-ci ilin $9,990-a dəri salon və burada yazılıb xəritə falan, navigation falan hər şey var. Dəri salonda arxada yüzlük plönkalardır, içərini görmürsən və burada BMW X6 var $17,999 X6-dır səhv eləmirəmsə. X5 də var yanında, qiyməti yoxdur, 2011-ci ilindir. Bunu da
salonu dəridir. Monitoru falan da var içində. 2013 model var. 8990 dollara. BMW 2013 hansısa model. Maşınları tanımıram. Ona görə də üzürlü sayın. Yəni tanıdığım modellər var, amma bəzilərini tanımıram. Ona görə səhv ola bilər. 2010-cu il Mercedes. Bu S-klassa oxşuyur. Y ya S-klass. 12.990 dollar. Arxasında o Y-klassdır. 550. Burada 990 dollar. Yox. 10.990 dollar yəqin ki, ya bilmirəm. 10.990 dollar olar. Çox güman ki, 2011-ci il model. Burada BMW 3-cü seriyə 9.990 dollar. Az sürülmüş maşındır. 2007-ci ilin maşınıdır amma. Burada başqa bir BMW var. 12.950 dollar. 2013-cü ilin maşınıdır. Bu da 3-cü seriyadır. Bu da az sürülüb. Bu da qəşəng, yaxşı vəziyyətdədir. Var qiymətləri yoxdur. Belə, mən sizə məqsədim əsas qiymətlər deyil. Qiymətləri siz özünüz girib web saytdan da tapa bilərsiniz. Cargruz.com, Cars.com, Copart.com və bunlardan baxa bilərsiniz. Əsas sizə lazım olan prosedurdur və mən sizə bu proseduru izah eləmək istəyirəm. Nəqd alanda necə olur və bir neçə əlavə eləyəcəm. Bundan əvvəldə, bir ay əvvəldə nəqd almışam bir dənə maşın. Onu deyəcəm, o ucuz maşınıydı, amma necə sahibindən almışam, yəni birbaşa adamın özündən, onu deyəcəm, prosedur necə olur deyə. Əsas prosedur başlasın, o maşını götürürəm. Prosedur başlasın, mən sizə izah eləyəcəm necə olacaq deyə. Burada Kia Stinger var, bunun dizaynı çox xoşuma gələn maşınlardan biridir. Özü biraz salonuna falan biraz fikir verilən, həm də sport viddə maşındır. Bunun içində baxım, qapısı açıb deyəsən. Çəkib göstərim sizə. Dəri salondur. Ümumiyyətlə, buradakı maşınların çoxu dəri salondur. So, rulun avtomatik önə gəlib qabağa, arxaya getməsi var. Bu da yaxşı bir şeydir. Burada hava verən yerləri belə maraqlıdır. Sport maşınları da əksərən belə olur, belə dizaynda. Bu BMW dizaynı kimi bir monitoru var. Maşın açar içində deyil. Ona görə çox şey göstərəməyəcəm. Avtomatik və həm də manual transmissionu var. Rüçnoy tormuzun burada olması mənim çox xoşuma gələn bir şeylərdəndir. Burada da göstərir. Əllə tormuzun verilməsi. Və burada hava oturacaq qızdırılıb. Soyudan var. Kondisioner buradadır. Və bilmirəm, touch screen-dir bu, ya yox. Haradan idarə olunur. Buradan idarə edilmək üçün yeri yoxdur. Yəni, normalda burada ya ThinkPad yəni barmaq izi ilə işləyən bir şey olmalıdır. Ya da ki, mouse olur, ya da ki, touch olur belə. Dizayn çox qəşəngdir. Sport sidenikləri var, görürsünüz yəqin ki. Yükü falan. Maraqlı maşındır, qəşəy maşındır. Xoşuma gəlir bu. Həm də bu mənim maşınımda da var. Bunlar demək olar hamısı mənim maşınımda var. Yeni götürdüyüm maşında. Hyundai-də yox, öz maşınımda. Bu manual transmission-dir. Yəni, skorsa keçirməkdir. Belə. Burada digər sport maşınlar var. Çöldəki ağ maşını nəzərdə tuturam. Bir gün onun da videosunu çəkəcəm, nömrəyə falan dəyişib videonu çəkəcəm sizə. Sənədləri imzaladım, pulu ödədim. Təkcə ID, yəni driver license sürücü vəsiqəsindən aldım. Bir xeyli sənədlər imzalatdı və ən sonda imzalayan sənəd yadımdadır ki, sığortası yoxdur dedi. Yəni, sığorta normalda özləri təklif eləyir. Bunlar təklif eləmədi sığortana, dedi özün cavab desən maşına burdan çıxandan sonra, yəni öz sığortamdan cavab desən, imzaladılar və maşını açardı, maşının içindədir, maşını verdilər. Ardısa 15-20 dəqiqə çəkdi proses.
sənədləşmə prosesi. Çünki nağd alırsan da kredit olmadığı üçün kredit olanda daha çox sənəd imzalayırsan, daha çox vaxtın alır, amma nağd olduğu üçün 15-20 dəqiqə çəkdi proses və imzaladım. İndi cavab şey adamı gözləyirəm, arxada maşın var, onu çəksinlər, mən çıxım. Və əlavə eləmək istədiyim, maşını nağd almışdıq bundan əvvəl, bir maşın və orada sahibindən almışdım. Deməli adama yəni əldən alanda maşının qiymətini çox endirmək olur. Məsələn 3900-ə deyirdi, 3400-ə danışdım. Yəni onu da başqa adam alırdı. Yenə də 3400-ə razılaşdıq və maşını sadəcə title deyirlər. Əsas sənədi title-dı maşına. Title-ına imza atdı, öz ad soyadını yazdı və geri qalan yerlərini boş qoydu və boş qoyan yerlərinə geri qalanını siz doldurursunuz. Öz adınızı yazırsınız, soyadınızı yazırsınız və qiyməti yazırsınız. Qiyməti də az yaza bilsəz daha yaxşı olar, çünki vergiyə görə daha az məbləğ yazanda vergi, yəni satış vergisini az ödəyirsiniz. Siz çox da yaza bilərsiniz, yenə də çox ödəyəcəksiniz. Yəni sadəcə imza atıb kağızları verir, geri qalan işi özünüz edirsiniz. Maşını aparırsınız inspeksiyona, smoke test deyirlər Kaliforniyada. Onu aparırsınız, ondan sonra da maşını aparırsınız. Maşını aparmırsınız, sənədləri aparırsınız şeyə, registration-a, DMV-ə, orada maşını almaq üçün növbədə dayanıb maşını öz adınıza keçirirsiniz. Vergini ödəyib, yəni nömrəni alırsınız, öz adınızda keçirsiniz. Bu qədər. Maşın alma videom bundan ibarət idi. Əsas maşın qiymətləri yox, dediyim kimi saytdan baxa bilərsiniz. Əsas mənim fikrim sizə maşın haqqında maşını alma prosesini izah eləmək idi. Nəqd alma prosesini izah eləmək idi. Kreditlə alanda zaten özləri hər şeyi həll edir. Sadəcə siz gedib başvurursunuz. Belə, çox sağ olun, təşəkkür edirəm videoya baxdığınız üçün. Özünüzə yaxşı baxın.